Xalq şairimiz Məmməd Arazın poeziyasını, onun yaşantılarını vərəqləyəcəyik. Çiçək talasında qanqal da bitir, heç bundan darılan çiçək görmədim. Məmməd Araz onu demək istəyir ki, millət sınsa, ruhu sınsa onu qaldırmaq olmaz. Gedən torpağı qaytarmaq olar. Yaddaş istə, vay onda bu millətin halına. Tuman salamat qal, ax salamat qaya. Məmməd Araz deyirdi, birindən soruşdum, necə şairəm? Axı, mən özümü öyə bilmərəm. Yavaşca qulağıma pıçıldadı, cavab verdi ki, şair, hələ ölməmsən deyə bilmərəm.